Bu günlərdə qonşu dövlətlərdən birində 12-15 yaşlarında 12 uşağın dərman zəhərlənməsindən dünyasını dəyişməsi ilə bağlı məlumatlar yayılmışdı. Uşaqlar dərman preparatlarının yaratdığı güclü allergik reaksiyanın qurbanı olublar. Bu dərmanlar hansılardır və onlara Azərbaycan bazarında da rast gəlinirmi? Əməkdaşımız Famil Fərhadoğlu'nun araşdırması. Məlum olub ki, qonşu ölkədə ömürləri yarımçıq qalmış azyaşlılar amoksisilin, ibuprofen, aklafenak, Sumamet, İnqalipt, Angisep, Influçit, uşaqlar üçün Panadol, Sanasol kimi dərmanların saxta nümunələrindən zəhərləniblər. Adları sadalanan dərmanlar bizim apteklərimizdə də satışda var. Onların saxta olub olmamasına gəldikdə isə əczaçıların özləri bəzən bu dərmanların həqiqi olduğunu seçə bilmədiklərini bildirirlər. Adları qeyd olunan dərmanlar sizdə var ya yoxdur? Olmalıdır. Adları yazılanlar, dərmanlar sizdə var, satışda yoxsa yox? Olan da var, olmayan da var. Orijinal dərmanı necə fərqləndirmək olar? Yəni bu adlı çəkilən dərmanlar. Ola bilsin ki, üzündə baxanda heç nə. Üzündən heç nə. Ancaq onun keyfiyyətli daxilə qəbul olunanda verilə bilər. Azad İstehlakçılar Birliyinin sədri Eyüp Hüseynov deyir ki, bu dərmanlarla bağlı rəhbərlik etdiyi quruma da şikayətlər daxil olub. O qeyd edib ki, bəzi apteklərdə saxta dərmanlar var. Onların keyfiyyət parametrləri çox aşağı olduğundan insanları sağlamlığına qovuşturmaq əvəzinə əlavə problemlər yaradır. Azad İstehlakçılar Birliyinə gələn şikayətlər arasında bu kimi dərmanların adı da var. Amoksisilin, kapsula, ibuprofen, sonra Detski, Panadol, Sanasol və s. dərmanların adı var. Ən son şikayət nikotin turşusundan olubdur. Vətəndaş alıb nikotin turşusun, lazımı dozada vurdurubdur, heç bir təsiri olmayıbdır. Yəni nikotin turşusunu vuranda insanda qızarma əmələ gəlir, sanki temperatur əmələ gəlir, hiss eləməyib. Sonra gedib başqasını alıbdır, o dəqiqə təsirini göstəribdir başqa dərmanlar. Azad İstehlakçılar Birliyinin sədri Eyüp Hüseynovun sözlərinə görə dünyada saxta dərman dövrəsi 20-60%dir. Bu rəqəm digər ölkələrə baxanda Azərbaycanda faciəvi həddə olmasa da 30% olduğu ehtimal olunur. Buna görə də vətəndaşlar apteklərdən dərman alarkən diqqətli olmalıdır. Çox təəssüf ki, dərman elə bir maldır ki və demək olar yeganə maldır ki, istehlakçı onu istəmədiyi halda alır. Yəni öz arzusu ilə almır. Və belə halda da çox təəssüflər olsun ki, hətta belə halda da istehlakçıların hüquqlarının pozulması baş verir. Dərmanın təsirsizliyindən danışırlar, dərmanların üzərində qalaqramın olunmasından danışırlar. Saxta dərmanlar yalnız xəstələri deyil, həkimləri də narahat edir. Bəzən dərmanların keyfiyyətinin aşağı olması və valideynlərin həkim göstərişi olmadan onları uşaqlarına verməsi xəstələrin səhhətinə, həkimlərin isə işlərinə əngəl törədir. Həkim Arzu Əliyeva da valideynləri diqqətli olmağa çağırır. Adı çəkilən dərmanların hər biri uşaqlarda əsasən iltihab əleyhinə qızdırma olarkən ağrı kəsici kimi istifadə olunur. Amma bu dərmanların müsbət təsirləri ilə bərabər mənfi təsirləri də var. Valideynlər bunu mütləq bilməlidirlər və öz başına təyin eləməməlidirlər. Xüsusən antibiotikləri öz başına təyin eləmək olmaz. Hər bir dərmanın əks göstərişləri var. Qeyd edək ki, əgər apteklərdən aldığınız dərman şübhə doğurarsa, dərman vasitəsinin keyfiyyəti aşağı olarsa, Səhiyyə Nazirliyinin 596 07 12 qaynar xəttinə zəng edib, dərmanın üzərindəki artikli deməklə onun saxta və ya həqiqi məhsul olduğunu öyrənə bilərlər. Rövşən Abdurrahmanlı, Famil Fərhadoğlu, Seyid Ülvi Eyvazov, xüsusi olaraq hər həftə üçün.